Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Reaksiya TV-ndə siyasi reaksiya verilişinin növbəti canlı yayın buraxılışını izləyirsiniz. Regiondakı gərgin vəziyyəti şərh etməyə çalışacağıq. Xatırladım ki, Birləşmiş Ştatlar İran ətrafında hərbi qüvvələrini hər keçən gün artırır. Təkcə bir həftə ərzində ABŞ yaxın şərqə 20 hərbi reys həyata keçirib. Gərginlik pik həddə hər an Birləşmiş Ştatların İrana müdaxiləsi gözlənilir. Yeri gəlmişə Sepahın sözcüsünün açıqlaması var. Düşmənin bütün mümkün senarilər üçün hazır vəziyyətlik deyir. Deməli, bunu Sepahın sözcüsü Əli Məhəmməd Naini ABŞ-nin mümkün hücumunu şərh edərkən deyib. İrəliyən dəqiqələrdə İran ABŞ gərginliyi və Rusiya-Ukrayna cəbhəsində də son vəziyyəti şərh etməyə çalışacağıq. Studiyamızın qonağı Ümid Partiyasının sədr müavini Anar İsayevlə. Anar bəy, salamlayıram sizi. Aleyküm, salam. İlə başlayaq, İrandan başlayaq. Növbət dəfə Birləşmiş Ştatlar İranı hədəf ala bilərmi? Əslində, Amerika Birləşmiş Ştatları və İran arasında gərginliyin davam etməsi artıq hətta dialoq deməli məsələsində, uzlaşma məsələsində artıq demək olar ki, aradan qaldırıbdır. Yəni bu günləri biz İran-Amerika Birləşmiş Ştatları deməli konfliktinə, gərginliyinə biz nəzər yetirsək, görərik ki, faktiki olaraq hər iki tərəf artıq qarşı-qarşıya dayanıb və müharibə şəraitindədir. Çünki biz bunu Amerika Birləşmiş Ştatlarının son dövrlər yaxın şərqə öz demək ki, təyyarə daşıyan gəmilərini, qırıcılarını, tanker təyyarələrini, həmçinin logistika mərkəzlərinin yerləşdirməsi və üstə gələk qeyd etmək istəyirəm, xüsusilə burada Patriot və Tahat hava hücumundan müdafiə sisteminə gətirib həmin ərazidə yerləşdirilməsi artıq Amerika Birləşmiş Ştatlarının İrana qarşı bu və digər formada hərbi müdaxilə edə biləcəyinin siqnalıdır. Bayaq qeyd etdiyim kimi, tərəflər artıq demək olar ki, dialoq mərhələsindən, yəni masa arxasında danışaraq bu məsələni demək, həll etmək imkanından demək olar ki, hər iki tərəf imtina edibdir. Doğrudur, Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump administrasiyasından verilən mesajların içərisində hələ də Amerika Birləşmiş Ştatları tərəfindən bu dialoq qapısının bağlanmadığı mesajları gəlir və həmçinin Pezeşkiyanın biz çıxışlarına, deməli, açıqlamalarına, bəyanatlarına fikir versək, Pezeşkiyan da bu məsələni, yəni bu böhranı Amerika Birləşmiş Ştatları, İsrail və İran arasında olan bu böhranı aradan qaldırmaq üçün masa arxasında əyləşib dialoqla məsələni həll etməsinin tərəfdarıdır. Lakin qeyd etdiyim kimi artıq o mərhələ keçibdir. Yəni görsənən odur ki, və bir şeydə, bir məsələni də mən qeyd edeyim ki, bilirsiniz ki, qardaş Türkiyə dövləti də deməli hər iki tərəfə, həm İrana, həm də Amerika Birləşmiş Ştatlarına deməli vasitəsilik missiyasını həyata keçirmək üçün görüş deməli təklif edibdir ki, yəni müharibənin baş tutmaması üçün deməli Türkiyə vasitəsilik öz üzərinə götürərək, yəni danışıqlar aparmasını demək tərəfdarı kimi çıxış edibdir. Çünki Amerika-İran müharibəsi əgər bölgədə hər kəsə bəllidir ki, baş verərsə, bu təbii ki, heç kim müharibənin olmasını istəmir və xüsusilə bizim qonşu dövlət olduğuna görə İran, Azərbaycan heç istəmir. Ki, burada müxtəlif faktorlar var, bilirsiniz ki, əgər orada xeyli Azərbaycanlı var, 40 milyona qədər Azərbaycan türkü var və müharibə ölüm, itim, qan, qada və deməli, qaçqın ordusu yaradır. Və təbii ki, Azərbaycan heç bir qonşusunda bu və digər formada konfliktin, müharibənin olmasının, alovlanmasının tərəfdarı deyil. Lakin məsələ elə bir həddə gəlib çatıb ki, bu günləri bilirsiniz ki, İran-İsrail münasibətləri və İran-Amerika münasibətlərinin hələ keçən ilin, daha doğrusu bu ilin aprel ayının, yəni 12 günlük müharibədən sonraki dövrdən artıq münasibətlər daha ciddi, daha konfliktli bir mərhələyə qədəm qoyubdur və bunun ardınca keçən ilin dekabrında
25-ci ilin dekabrın sonlarından İranda baş verən ayaqlanma, yəni sosial-iqtisadi demək vəziyyətin ağırlığına etiraz edən xalqın artıq sonradan siyasi şüarlar səsləndirməsi və hakimiyyətin, rejimin devrilməsi istiqamətində şüarlar səsləndirməsi, müqavimət göstərməsi artıq İranda proseslərin başqa bir mərhələyə keçdiyinin göstəricisidir. Bugün isə artıq qarşı tərəflər, yəni tərəflər artıq bir-birinə qarşı müharibə ritorikası ilə danışırlar və gözlənilən də odur ki, əslində proqnozların hamısı yaxın bir zamanda Amerika Birləşmiş Ştatlarının İrana bu və digər forma dediyim, yəni bu günləri quru, deməli, belə deyək də, quru yolla müharibənin aparılması istiqamətində və bir də havadan hücum, yəni Venezuela variantı müzakirə predmetidir. Mən düşünürəm ki, təbii ki, Amerika Birləşmiş Ştatları ikinci variantı, əgər qarşı durma olarsa, müharibə fazasına keçərsə, təbii ki, ikinci variantı Amerika Birləşmiş Ştatları seçəcəkdir, yəni Venezuela variantı. Çünki doğrudur, quru deməli qoşunlarının hərəkəti, müharibənin davam elətdirilməsi İran İslam Respublikası üçün çətindir, ağır ola bilər. Çünki uzun illərdir sanksiyalar altındadır İran və demək iqtisadi cəhətdən, həm də hərbi cəhətdən. Çünki bayaq qeyd etdiyim aprel müharibəsində, yəni keçən ilin aprel ayında baş verən müharibədə demək olar ki, bütün infrastrukturu məhv eləmişdi Amerika Birləşmiş Ştatları və İsrail. Bu günləri də həmin situasiyadır. Mən düşünürəm ki, məşhur o nöqtə atışları dediyimiz, deməli, əgər müharibə olarsa, deməli, İran və Amerika arasında, Amerika hücum edərsə, mən düşünürəm ki, dənizdən, havadan zərbələri endirib nöqtə atışları və ən çox da mülki əhaliyə zərər vermədən hərbi obyektlərin hədəfə alınması və xüsusilə siyasi hakimiyyətdə əsas fiqurların və hərbi kontingentin rəhbərlərinin hədəfə alınacaqdır. Yəni, aprel ayında olmuş müharibə deməli, ardı olaraq, təkrarlanaraq mən də qeyd etmək istəyirəm. Getdikcə vəziyyət daha da ciddiləşir. Yəni, hətta son verilən açıqlamalara səhv etmirəmsə, ekonomistin verdiyi məlumata görə artıq 48 saat müddətinə Amerika Birləşmiş Ştatları İrana hücum planlaşdırır. Yəni, və bu da, yenə də deyirəm, mümkün variantlardan biridir. Doğrudur, Amerika Birləşmiş Ştatlarının İrandan tələbi var. Yəni, müharibənin olmaması üçün İranın qarşısında qoyduğu tələblər var. Bunu hər kəs bilir ki, birinci növbədə uranın zənginləşdirilməsi məsələsinin dayandırılmasıdır. İkinci, hətta deyilənə görə 400 kiloqrama qədər zənginləşdirilmiş uranın ölkədən çıxarılması və rejimin, faktiki İran rejiminin Amerika Birləşmiş Ştatlarının apardığı siyasətə uyğun, adekvat demək, davranmasıdır. Təbii ki, bu da İran İslam Respublikası tərəfindən, İran tərəfindən, İran rəhbərliyi tərəfindən, xüsusilə İranın mühafizəkar deməli, qanadı tərəfindən qəbul olunmayan bir təkliflərdir. Bu nöqteyi nəzərdən mən düşünürəm ki, əgər qəbul olunmazsa İranın, deməli, Amerika Birləşmiş Ştatlarının irəli sürdüyü tələblər, təbii ki, müharibədə qaçılmaz olacaqdır. Burada müharibənin olmasında dediyim kimi, deməli, region dövləti olaraq Azərbaycanın ümumiyyətlə marağı yoxdur. Çünki bu təkcə Amerika-İran müharibəsi aprel ayından fərqli olaraq mən düşünürəm ki, növbəti əgər müharibə yaranarsa, müharibə şəraiti olarsa və ya qarşı durma yaranarsa, bu artıq demək olar ki, yaxın şərqin hamısına, bütövlükdə yaxın şərqə çox ciddi təsir göstərəcək. Çünki İran da demək, sakit dayanmır, İran tərəfi də bəyanatlar verir. İran əslində biz, belə deyək də, uzun müddət sanksiyalar altında qalmasına baxmayaraq, amma İranın bir üstünlükləri var digər dövlətlərdən. O üstünlüklər nədən ibarətdir? Məsəl üçün, bilirsiniz ki, bu günləri Rusiya-Ukrayna müharibəsində Rusiya dəstək, pilot dron dəstəyi verən ölkələrdən biri İrandır. Yəni, İran özü öz daxilində həm dron istehsalı eləyir,
həm uzaq mənzilli raketlərin istehsalı, həm hava hücumundan müdafiə sistemləri Rusiyanın yəni SSR-in hava hücumundan müdafiə sistemləridir. S-300-lər və S-400 müəyyən resursu var, bəli. Hə, yəni ona görə də qeyd etmək istəyirəm ki, yəni bu müharibə artıq həlledici müharibə olacaqdır, qeyd etdiyim kimi. Və biz deməli bilirsiniz ki, yaxın şərqdə baş verən proseslər nəticəsində İranın dəstəklədiyi proksi qüvvələrin böyük əksəriyyəti sıradan çıxsa da, ancaq qeyd etmək lazımdır ki, hələ də həmin proksi qüvvələr, həmin proksi deməli qüvvələr fəaliyyətdədir və istənilən an yenidən həmin ərazilərdə, yəni yaxın şərqdə yerləşdikləri ölkələrdə də deməli aranı qarışdırmağa və demək İranı xilas etmək üçün müxtəlif, yəni müharibə şəraiti, yenidən müharibənin yaxın şərqdə alovlanmasına dəstək olacaqlar. O nöqteyi nəzərdən Amerika Birləşmiş Ştatlarının İrana indi biz deməli ekonomistin əgər dediyinə inansaq 48 saata da gözləyək, yəni bu 2 sutka müddətdə gözləyək və qeyd etdiyim kimi müharibənin başlamamasını istəyən dövlətlərdən biri də, yəni bu konfliktin yaranmamasını istəyən dövlətlərdən biri də Türkiyədir. Çünki Türkiyə də regionda söz sahibidir, həm də NATO dövlətidir və bu və ya digər formada Amerikanın həm də müttəfiqi olan bir dövlətdir. O nöqteyi nəzərdən Türkiyənin apardığı siyasət, yəni Türkiyə rəsmilərinin də qeyd etdiyim kimi vasitəçilik etmək təşəbbüsündə olmaları və konsensusun əldə olunmasına çalışması əslində regionda baş verə biləcək faciələrin sözün həqiqi mənasında ciddi bir qarşıdurmanın qarşısını almaq üçün irəli sürür. Yəni, düşünürəm ki, Türkiyə dövrəyə girib hər halda müharibənin olmasının qarşısını qismən də olsa, müvəqqəti olasa, mən indi bu 48 saat müddəti var, amma yəni tərəflər mən bayaq qeyd etdim ki, artıq bir-biri ilə danışmırlar. Yəni dialoq deyilən bir şey yoxdur. Əksinə Abbas Araqçı açıqlama verir ki, birbaşa təmasımız kəsilib. Hə, artıq birbaşa təmas kəsilibdir. Amma bayaq da qeyd etdim ki, mən Amerika Birləşmiş Ştatları administrasiyası, yəni oradan verilən mesajlar ondan ibarətdir ki, əslində biz qapıları tam bağlamamışıq. Yenə də gözləntilərimiz var. Əvvəl Oman vasitəsilə məktublaşırdılar. Bəli, indi birbaşa artıq, yəni birbaşa deməli vəziyyət yəni olduqca ciddi və olduqca mürəkkəb bir fazaya gəlib çatıbdır ki, qeyd etdiyim kimi, yəni bu dünənə qədər əgər Amerikanın əsas hərbi gücü, bax ki, Venezuela ətrafındaydısa və yaxud da müəyyən bir hissəsin demək yaxın şərqdə yerləşdirmişsə, artıq deməli yaxın şərqə və İran ətrafına, xüsusilə deməli Hörmüz boğazına və s. yəni həmin ərazilərə artıq gətirib yerləşdir. Və xüsusilə bilirsiniz ki, İran hətta belə bir bəyanatla çıxış elədi ki, bizim qonşularımız bizim dostlarımızdır. Ancaq əgər Amerika Birləşmiş Ştatlarına həmin dövlətlər dəstək verərsə, yəni öz ərazilərindən istifadə etmək kimi, biz həmin zaman həmin dövlətləri də özümüz üçün düşmən elan edəcəyik. Yəni həmin dövlətlər içərisində, yəni sərhəd dövlətləri kimdir? Onların içərisində həm Azərbaycan var, həm Türkiyə var, həm Ərəb dövlətləri var. Çünki bu günləri Amerika Birləşmiş Ştatlarına bilirsiniz ki, ən çox dəstək göstərən dövlətlər Ərəb dövlətləridir. İordaniya öz hava məkanını açdı, öz aerodromlarını Amerikaya təqdim elədi. Birləşmiş Ərəb Əmirliyi zaten Amerika Birləşmiş Ştatlarının yanındadır. Yəni Yəməndir. Yəni bu dövlətlərin hamısı artıq Amerika Birləşmiş Ştatlarının vasitəsilə, yəni Amerika Birləşmiş Ştatlarının qoşunlarının hava hücumu deməli təyyarələrinin həmin ərazilərdə yerləşməsinə şərait yaradır artıq. Doğrudur, siz bayaq qeyd etdiniz ki, Oman, Birləşmiş Ərəb Əmirliyi, hətta Türkiyə Amerikanın bəli, təbii ki, qarşı olacaqdır. Bayaq qeyd etdiyim kimi, hətta İran tərəfi qeyd etdi ki, artıq yəni bilirsiniz ki, ayın 27-sindən səhv etmirəmsə, 27-sindən artıq Hörmüz boğazında İran öz hava məkanını bağlayıb. Hava məkanını bağlayıb, həm də təlim məşq keçirdir Hörmüz boğazında. Hörmüz boğazı əslində yaxın şərqin, yəni bütün ərəb dövlətlərinin belə deyək də bir açar nöqtəsidir.
Çünki ərəb dövlətləri, yəni bu körfəz dövlətlərinin deyək də, istehsal etdiyi nefti əsasən həmin bu boğaz vasitəsilə dünya bazarına çıxarda bilirlər. Əgər İran həmin boğazı kəssə, bağlasa ki, hələ bundan öncə də bu məsələlər, yəni aprel ayında olan müharibədə də bu məsələ aktual idi ki, boğazın minalanması filanı, yəni aktual olan məsələlərdən biri bu idi. Onda deməli, həm də dünya iqtisadiyyatında, həm də həmin ölkələrin, adını sadaladığımız körfəz ölkələrinin, ərəb ölkələrində iqtisadiyyatı çöküş mərhələsini yaşaya bilər. Ona görə də təbii ki, Birləşmiş Ərəb Əmirliyi də, Oman da və digər ölkələr, Küveyt də hətta, yəni bu müharibənin, bu qarşıdurmanın baş tutmaması üçün bu və ya digər formada çaba göstərə bilərlər, öz deməli dəstəklərini verə bilərlər. Ancaq biz hələ ki bir müsbətə doğru mən düşünürəm ki, elə bir ciddi addım yoxdur, irəliləyiş yoxdur və əgər demək hər hansısa bir demək konsensus əldə olunmazsa, mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının hava hücumundan, hava qüvvələri və havadan İran zərbələr alacaqdır. Sizcə o dəhşətli ssenarini göz önünə alaraq İran müəyyən kompromisə gedəcəkmi, yoxsa sona qədər? Baxın, İran kompromisə getmək məsələsi belədir ki, mən qeyd etdiyim kimi, bayaq dedim mən bu məsələdə ki, Amerikanın istədiyi nədir? Amerikanın istədiyi odur ki, birinci növbədə həmin o uran məsələsidir, atom bombasının əldə olunmaması məsələsi və ən əsası, Amerika Birləşmiş Ştatlarının yaxın şərqdə apardığı siyasətə, yəni dünyanın yenidən şəkillənməsində Amerikaya mane olmamaqdır. Yəni Amerikanın yanında olmaqdır. Ən azından yanında ola bilmirsənizsə, Amerikaya mane olmamaqdır bu prosesdə. Əgər bu şərtlərlə İran razılaşacaqsa, təbii ki, heç bir dövlət istəməz ki, müharibə olsun. Xüsusilə Amerika Birləşmiş Ştatları əslində bu günləri Amerikanın özünün içərisində də artıq, yəni hətta konqresdə belə narahatlıqlar, narazılıqlar var. Çünki Amerika hər zaman ümumiyyətlə dünyada apardığı müharibələrin hamısı öz ölkəsindən kənarda olub. Amma bu günləri ehtimallar var ki, hətta Amerikanın özünün içərisində də müəyyən çaxnaşmalar, planlar yarada bilsinlər. O nöqteyi nəzərdən mən düşünürəm ki, İran hər hansısa bir kompromis məsələsində mən düşünmürəm ki, İran kompromisə getsin. Çünki İran o vaxt kompromisə gedər ki, qeyd etdiyim kimi, Venezuela variantı orada olsun. Yəni Venezuelada bilirsiniz ki, bir Maduro'nun götürülməsinə doğrudur. Orada elita fərqli mövqe ifadə edirdi. Venezuela elitası artıq demək olar ki, Amerika Birləşmiş Ştatlarının kəşfiyyat orqanları tərəfindən demək olar ki, ələ alınmışdı. Yəni bu proses öz başına baş verə bilməzdi. Amma İranda biraz fərqlidir. İranda fərq ondan ibarətdir ki, bilirsiniz ki, İranı Sepah deyilən və deməli açıqlaması da deməli İnqilab Keşikçiləri Korpusu. Yəni əsas hakimiyyətin dayağı bu kontingentdir. Və Sepah, ondan sonra Bəsic, ondan sonra İran ordusu. Yəni nə qədər ki Sepahın içərisində, bu o zaman mümkün ola bilər ki, siz dediyiniz variant Arzu bəy, bu Sepahın əsas generaliteti, rəhbərliyi həmin o Venezuela variantı ilə razılaşdırılsın və bu ancaq və ancaq Sepah vasitəsilə bu prosesi həyata keçirmək olar. Çünki İran, və ya qeyd etdim mən, İran Venezuela'dan fərqli olaraq bir ideoloji dövlətdir. Yəni burada İranla biz Venezuelanı əslində yan-yana qoya bilmərik. Hər ikisi belə deyək də neft ölkəsidir, hər ikisində Rusiyanın müttəfiqidir deyə bilərik, hər iki dövlət. Hər ikisinin hava hücumundan, müdafiə sisteminin, Rusiya silahları və Rusiyanın bilavasitə dəstəyi ilə qorunur. Amma bunlara oxşar cəhətləri olsa da, amma qeyd etdiyim kimi İran ideoloji bir dövlətdir və burada da deməli İran Molla rejimini qoruyan, yəni ideolojini qoruyan xüsusi bir kontingent var. Yəni o kontingent, ona görə də qeyd etmək istəyirəm ki, bir qədər çətin görsənir ki, İran əslində geri çəkilsin. İranın geri çəkilməsi hakimiyyətin
deməli təslim olunması deməkdir. Yəni bu bir tək bunu, yəni bayaq qeyd etdiyim kimi əsas bundan ibarətdir. Rejim dəyişikliyi mən deyə bilmərəm ki, yəni konkret olaraq teokratik rejim gedir, molla rejimi gedir, fərqli bir nə bilim quruluş gəlir, nə bilim respublika forması olacaq, nə olacaq? Mən onu qeyd etmək istəmirəm. Sadəcə olaraq qeyd etdiyim kimi burada əsas ana xətt Amerika Birləşmiş Ştatlarının yaxın şərqdə apardığı siyasətə qarşı olmamaqdır və ən azından qeyd etdiyim kimi yanında olmasa da onun qarşısında dayanmamaqdır. Əgər bu şərtlər qəbul olunarsa, düşünürəm ki, bu müharibədən yan keçmə, müharibədən qaçmaq mümkün olacaqdır. Yayımız davam edir. Dəyərli tamaşaçılar, sizdən də aktiv olmanızı xahiş edirəm. Rusiya-Ukrayna cəbhəsindəki son vəziyyətə də bir nəzər yetirək. 1436-cı gündür ki, müharibə davam edir. Əgər deməli Newsun analitikinin açıqlaması var ki, Rusiya qüvvələri Donbasın şərqində cəmləşdirilib, illərdir düşmən qalalara çevrilmiş Slavyansk və Kramatorsk şəhərlərini ələ keçirməyə çalışırlar. Bu iki şəhərdə ələ keçirilsə, Donetsk bölgəsinin Ukrayna ordusunun nəzarətində qalan 20% ərazisinin müdafiəsində əsas rol oynayır. Yəni deyir, bu iki şəhər ələ keçirilsə, digər adı çəkilən ərazilər də düşmən tərəfindən, Rusiya tərəfindən işğal ediləcək. Eyni zamanda axşam saatlarında Zelenskinin açıqlaması oldu. Müraciətində kəşfiyyatın məlumatına görə Ruslar yeni bir zərbəyə hazırlaşırlar. Amerika, Avropa və bütün tərəfdaşların Rusiyanın zərbələrinin diplomatik müzakirələrini necə etibarsız etdiyini başa düşmək vacibdir, deyir Zelenski. Artıq qış aylarını yaşayırıq. Təbii ki, döyüş şərtləri daha da ağırlaşır. Hazırda cəbhədəki vəziyyətə nəzər yetirmənizi istəyirəm. Bax, əslində bu günləri siz 1400-cü gün artıq biz 36, bəli. Demək olar ki, 20 gündən sonra 4 il tamam olur, doğrudurmu? Amerika Birləşmiş Ştatlarının yəni verdiyi məlumata görə bu günə qədər 2 milyon canlı qüvvə itkisi var Rusiya qoşununun. Yəni 2 milyon ölüsü deməli əskəri həlak olub demirəm. Sadəcə olaraq 2 milyon itki var. Yəni bunun içində yaralılar var, əsirlər var və s. Amma dəqiq verilən, düzdür, müharibə hələ davam edir, dəqiq məlumatların səhirliyinə bir o qədər inanmaq olmaz, amma təxminən 300-350 min artıq Rusiya itki veribdir, canlı qüvvə itkisi veribdir və çoxlu sayda bilirsiniz ki, təyyarə, nə bilim, qırıcı, hərbi texnika və s. və ilə axır. Bütün bunları biz nəzərə alsaq və qeyd etdiyiniz kimi hansı mərhələdədir? Bu günləri, bu yaxınlarda deməli, Rusiya, artıq Ukrayna tərəfi hücuma keçmişdi, bilirsiniz ki, və cəbhədə müəyyən irəliləyişlər də əldə etmişdi. Əslində bugün yenə də qeyd etmək istəyirəm ki, mən hər zaman, yəni son demək olar ki, 2025-ci ilin payızından ta bugünə qədər demək olar ki, Rusiya-Ukrayna cəbhəsində bu danışıqların getdiyi bir zamanda əsasən mövqe döyüşləri gedir. Yəni bir kənd alınır, digər kənd işğal olunur, sonra Ukrayna ordusu tərəfindən işğaldan azad edilir, Ruslar tərəfindən təmizlənilir. Yəni belə deyək də, hələ faktiki olaraq yəni ciddi irəliləyiş əldə olunmuyor. Ümumi biz müharibənin gedişatına baxsaq, sizin də qeyd etdiyiniz kimi, əgər Donbas vilayəti tam olaraq işğala məruz qalarsa, bu artıq 20%, Ukraynanın 20% torpağının artıq işğala məruz qalmasına gətirib çıxarar. Bu günlərim bu yaxınlarda Zelenskinin də bir kompromisə getmək təklifi ilə çıxış etmişdi ki, əgər Rusiya tərəfi Ukraynanın belə deyək də enerji infrastrukturlarını vurmasa, çünki son dövrlər Rusiya artıq ardıcıl olaraq, doğrudur, həm mülki əhalini, həm əhalinin yaşadığı əraziləri bombardman edir, həm də son dövrlər enerji infrastrukturunu məhv edir. Doğrudur, Avropa Birliyi dövlətləri Ukraynaya bu və digər formada dəstək göstərirlər. Ən azından qısa bir müddətdə enerjinin bərpa olunması üçün generatorların verilməsi və s. bu istiqamətdə dəstək olur. Amma faktiki olaraq soyuq qış aylarıdır və əhali də getdikcə yəni bu infrastruktura edilən zərbələr nəticəsində donmağa məhkumdur. Ona görə də Zelenski müəyyən kompromis əldə olunması üçün hətta təklif eləmişdi ki, bizim infrastrukturları vurmuşuz, biz də sizinkiləri vurmuruq və həmçinin Rusiyanın gizli donanmasını hədəf almırıq. Yəni qarşılıqlı belə demək ki, atəşkəs əldə olunması təklifini irəli sürmüşdü. Amma görsənən odur ki, Rusiya fürsətdən istifadə etməyə özünə belə deyək də
qənimət bilir ki, hal-hazırki situasiyada, yəni qeyd etdiyim o fəsillə əlaqədar olaraq, yəni demək, daha çox infrastrukturu dağıtmaq, məhv etmək istiqamətində addımlar atır. Bəli, həm qarşıdan gələn soyuq qış, ümumiyyətlə qış ayları faktiki olaraq döyüşün aparılmasında müəyyən çətinliklər törədir hər iki tərəf üçün. Amma Ukrayna tərəfi də artıq 4 il zarafat bir müddət deyil. Bu 4 il müddətinə müdafiə olunmaq üçün və nəzərə alsaq ki, demək olar ki, öz ərazilərini müdafiə edən, yəni Ukrayna tərəfindən döyüşən əskərlərin hamısı demək olar ki, Ukraynalılardır və getdikcə də bu tükənir, həm fiziki tükənir, həm də itkilər var, həm canlı qüvvə Ukrayna tərəfindən də var itkiləri, həm də texnika tərəfindən, hərbi texnika tərəfindən itkilər var. Ona görə də getdikcə proses daha da mürəkkəb bir fazaya, burada da daha ciddi bir mürəkkəb bir fazaya gəlib çatıb. Yəni müharibə hələ davam edəcək, görülən odur. Biz son deməli 3 tərəfli görüşdə də əslində müəyyən irəliləyişin olacağına ehtimallar var idi. Əslində mən də düşünürdüm ki, müəyyən bəli, Birləşmiş Ərəb Əmirliklərində keçirilən 3 tərəfli görüşdə müəyyən irəliləyişlər olacaq, amma yenə də belə deyək də texniki məsələlərdə deməli həlak olmuş əskərlərin dəyişdirilməsi, əsirlərin dəyişdirilməsi və s. bu istiqamətində cüzi bir irəliləyiş olsa da atəşkəsin əldə olunması üçün demək heç bir irəliləyiş olmadı. Və bu müharibə hələ ki davam edir və doğrudur. Bayaq biz qeyd etdik, Amerika Birləşmiş Ştatları artıq fərqli istiqamətdə, yəni həm Venezuelada dünənləri var idi, bu günləri yaxın şərqdədir. Niyə mən Amerikanın adını çəkirəm? Çünki bu müharibənin dayandırılmasında əsas faktorlardan biri Amerika Birləşmiş Ştatlarıdır. Yəni sülhün əldə olunması, barışığın əldə olunması, ən azından atəşkəsin əldə olunması üçün Amerika paralel olaraq həm də deməli başqa yerlərdə öz mövcudluğunu, belə deyək də, başqa yerlərdə fəaliyyət arealını genişləndirdiyində düşünürəm ki, Ukrayna məsələsi bu ərəfələrdə bir qədər elə bil ki, bir qədər göz ardı olundu. O nöqteyi nəzərdən hələ ki, Rusiya-Ukrayna müharibəsi yəni tam sürəti ilə davam edəcəkdir. Təşəkkür edirəm Anar bəy, çox sağ olun. Mən təşəkkür edirəm, sağ olun. Yaxın 30-40 dəqiqə ərzində İran-ABŞ gərginliyi və Rusiya-Ukrayna cəbhəsindəki son vəziyyət Ümid Partiyasının sədr müavini Anar İsayev ilə müzakirə etməyə çalışdıq. Növbəti yayımlarda görüşmək ümidi ilə hələlik sağ olun, salamat qalın.